Amma istərdim Müdafiə Nazirliyinin bir məlumatı var, onu diqqətinizə çatdırım. 2024-cü il üçün hazırlıq planına əsasən Azərbaycan ordusunda ən yaxşı snayper adı uğrunda yarış keçirilib. Müdafiə Nazirliyinin açıqlamasına görə hərbi qulluqçular müxtəlif mərhələlərdə rahat olmayan vəziyyətdən atış, snayper müdafiədə, snayper hücumda, snayper estafeti və digər mövzular üzrə Azərbaycan. Bu görüntülərə balaca bir izahat verim. Bilirsiniz, ötən günlərdə Azərbaycan Silahlı Qüvvələrində, deməli Azərbaycan ordusunda bir təlim, mühüm təlimlər başa çatdı. Müdafiə Nazirinin şəxsən rəhbərliyi altında Başqayərgah rəisi və bütün ordu birləşmələrinin rəhbərliyi altında keçirilən mühüm bir tədbir idi, təlim idi. Elə bu günləri indi izlədiyimiz o görüntülərdə də bizim kəskin atıcılar, o snayperların hazırlığı ilə bağlı göstərildi. Mən bunu bir paralel kimi indi kollektiv təhlükəsinin müqaviləsi təşkilatının bir təlimi keçiriləcək. Orada da Ermənistan iştirak eləmir. Heç Ermənistanın bugünləri təlim keçirmək üçün belə bir imkanı da yoxdur. Mən bütün bunları nəyə görə sadalayıram? Ona görə ki, bugün Ermənistanın hərbi cəhətdən Azərbaycanla döyüş meydanında baş-başa gəlmək üçün hər hansı bir şansı və imkanları yoxdur. Bizi qətiyyən narahat etməməlidir. Narahat edir o mənadakı regionla bağlı, yəni o gərginlik ola bilər. Amma belə bir tövbəsiyə götürəndə isə Ermənistanın bugünləri o potensialı yoxdur ki, Azərbaycanla hər hansı bir savaş meydanında baş-başa gəlsin. Bunu Paşinyan da başa düşür, onun generalları da başa düşür. Amma müəyyən tapşırıq var da, yəni kənardan verilən tapşırıq həm qərb tərəfindən var, həm yaxın qonşularımız, görünməyən o icebergin görünən və görünməyən tərəfi. Onlar çalışırlar ki, bu prosesə mane olsunlar. Amma Azərbaycan ordusu şükürlər olsun ki, bizim cəngavərlərimiz, həm Azərbaycan Müdafiə Nazirliyi, həm Dövlət Sərhəd Xidmətli, digər qoşun birləşmələri mütəmadi olaraq təlimlər keçirlər, hazırlıqlar keçirlər, hətta idman, yəni hərbi növlərində yəni yarışlar keçirlər. Bu çox yaxşı haldır. Yəni biz baxmayaraq ki, bəzi məsələləri döyüş meydanında həll eləmişik, amma bunların olması bizim üçün çox önəmlidir. Çünki bütün gözlər Azərbaycandadır, Azərbaycan ordusunun hazırlığındadır və nə qədər ordumuz güclü olacaqsa, biz bir o qədər masa arxasında öz sözümüzü də deyə biləcəyik, öz haqlı, necə deyərlər, hüquqlarımızı da müdafiə edə biləcəyik.